Salam, xərc verilişinə baxırsınız. 2021-ci ildə dövlət büdcəsinin gəlirləri 25 milyard 427 milyon manat nəzərdə tutulur. Bu da 2020-ci ilin proqnozu ilə müqayisədə 1 milyard 303 milyon manat çoxdur. 2021-ci ildə Azərbaycanda qeyri-neft sektoru üzrə dövlət büdcəsinin gəlirləri 11 milyard 851 milyon manat nəzərdə tutulub. Məlumata görə gəlirlərin 5 milyard 674 milyon manatı vergi orqanlarının xətti ilə daxil olmalar, 3 milyard 900 milyon manatı gömrük orqanlarının xətti ilə daxil olmalar, 880 milyon manatını dövlət borcu və zəmanəti üzrə öhdəliklərin təminat fondundan transferi, 250 milyon manatını Azərbaycan Mərkəzi Bankının mənfəətindən ayırmalar, 947 milyon manatı isə digər gəlirlər təşkil edəcəyi proqnozlaşdırılır. İqtisadçılar deyir ki, 2021-ci il üçün iqtisadi aktivlik bərpa olunmalıdır. Bu isə çətin məsələdir, çünki 2020-ci ildə kiçik orta sahibkarlar müflis olur. Onların özünə gəlməsi üçün böyük maliyyə dəstəyi lazımdır ki, o da 2021-ci il büdcəsində görülmür. Siz də bilirsiniz ki, 1 milyon 100 min hektardan çox ərazi taxıl sahəsi altındadır, dənli və dənli paxlanların altındadır. Və bunun da əsas hissəsi buğdanın altındadır. 60% demək olar ki, buğdanın altındadır. Və bu il buğda istehsalı əvvəlki ilə nisbətən 311 min ton azalıb. Deməli, ancaq nəzərdə tutulduğundan 350 min ton az buğda istehsal olunur. Təsəvvür edin. Yəni, bunu ona görə deyirəm ki, bizim kəndlilərin, fermerlərin, növbəti il üçün deyək ki, kifayət qədər maliyyə resursu olmadığına görə əlbəttə onlara müəyyən etapda heç olmasa aşağı faizlə, yəni kredit resursu təklif etmək olar. Axı bunlar əkin, səpin, ondan sonra aqrotexniki qaydalara əməl etməlidir. İndi mənə zənglər gəlir ki, onlar əldə etdikləri gübrənin qiyməti bahalaşıb, pestisidlərin qiyməti bahalaşıb və digər xərclər yaranıb, indi o xərclər qarşılanmalıdır. Yəni, əlbəttə indiki etapda hökumətin fermerlərə dəstək olması çox vacibdir. Xüsusən pandemiya devrində indi deməli, fəhlələr əvvəlkindən daha çox əmək haqqı tələb edir. Bildiyiniz kimi, bizim kəndlərdə fəaliyyət göstərən sahibkarlar da fəhlə əməyindən istifadə edir, əkin, səpin, məhsulun yığılması zamanı, məhsulun ambarlara daşınması zamanı, qablaşdırılması zamanı, daha çox muzlu fəhlələrin əməyindən istifadə edir və əlbəttə indi əvvəlki illərdən fərqli olaraq onlar daha çox vəsait tələb edirlər, yəni hər fəhlə deməli işə getmir və bu da az sayda fəhlələrdən istifadə edilən halda sahibkarlar məcburiyyət qarşısında qalıb onlara daha çox əmək haqqı ödəməlidir. Yəni, düşünürəm ki, ümumiyyətlə, aqrar sahədə əsasən taxıl istehsalı ilə məşğul olan sahibkarlara indi, o da hamısına yox, elə sahibkarlar var ki, onların əraziləri böyükdür. 100 hektardan böyük olan var, 1000 hektara yaxın olan var, bizim oliqarx sahibkarlar var ki, onsuz da onların biznesi gəlirli olur. Yəni, onları nəzərdə tutmuram. Kiçik və orta sahibkarlara yardım etmək, yəni, heç olmasa dediyim kimi, güzəşli şərtlərlə kredit resursu təklif etmək olar ki, onlar o çətin durumdan çıxa bilsin. İnvestisiya xərclərinin həcmində isə ciddi dəyişiklik yoxdur. 2020 və 21-də təxminən 5 milyard manat ətrafındadır. Sadəcə, hökumət digər ərazilərdə investisiya layihələrini yarıba-yarı azaldaraq, investisiya xərclərinin xeyli hissəsini bərpa ərazilərinə yönəldir. Hesablama Palatası 2021-ci il dövlət büdcəsi ilə bağlı rəyində İri özəl investisiya layihələrinə 2021-ci ildə 535 milyon manat dövlət dəstəyinin verilməsinin hüquqi cəhətdən problemli olmasına diqqət çəkib. 2021-ci ilin dövlət büdcəsinin hər 100 manatından
29 manat 20 qəpiyə əsaslı kapital qoyuluşuna və eyni zamanda onun daxilində də 17 manat 64 qəpiyə şəhər salma və tikinti xərclərinə və nəhayət 7 manat 70 qəpiyə də işğaldan azad olunmuş ərazilərin bərpası və yenidən qurulması proqramlarının layihələşdirilməsinə və maliyyələşdirilməsinə yönəldiləcək. Qeyd etmək istəyirəm ki, bu ilin büdcəsi ilə müqayisədə gələnin büdcəsində əsaslı fərqlərdən biri ondan ibarətdir ki, gələnin büdcəsində həm də özəl investisiyalara dövlət dəstəyinin formalaşdırılması üçün vəsait nəzərdə tutulubdur. Bu əslində dövlət özəl tərəfdaşlığının həyata keçirilməsi məqsədi ilə nəzərdə tutulmuş vəsaitdir. İndiyə qədər ümumiyyətlə bildiyiniz kimi dövlət beynəlxalq təşkilatlarla bərabər hər hansı bir layihələrin maliyyələşdirilməsində iştirak edibdir və müxtəlif sektorlar üzrə həm dövlət büdcə vəsaitləri, həm də ki, beynəlxalq maliyyə kredit təşkilatlarından və yaxud da ayrı-ayrı kommersiya banklarından cəlb edilmiş vəsaitlə eyni layihə çərçivəsində xərclənmişdir. İndiki halda isə söhbət daxildə olan özəl bölmənin investisiyalarına dövlət dəstəyindən gedir ki, bunun üçün də təəssüflər olsun ki, hələ Azərbaycanda hüquqi baza formalaşdırılmayıbdır. Yəni, dövlət büdcə vəsaitləri indiyə qədər heç zaman özəl bölmənin layihələrində dövlət dəstəyi funksiyasında çıxış eləməyibdir. Dövlətin investisiya planı var və investisiya planı çərçivəsində təbii ki, həyata keçirilən layihələr əsasən dövlətin əsas prioritet verdiyi layihələrdən ibarət olur. Bunlar da bilirsiniz ki, infrastruktur layihələridir. Əsasən və eyni zamanda bu layihələrin həyata keçirilməsində dövlət təminatı ilə həm də beynəlxalq maliyyə kredit təşkilatlarından və yaxud da kommersiya banklarından cəlb edilmiş vəsaitlər hesabına da maliyyələşdirmə həyata keçirilməkdədir. İndiki halda hesab edirəm ki, hətta dövlət dəstəyi özəl bölmədə və yaxud da dövlət dəstəyi belə deyək ki, beynəlxalq xarici təşkilatlardan əldə edilmiş vəsaitlərlə bərabər həyata keçirildiyi halda o açıq olmalıdır, şəffaf olmalıdır. Təəssüf olsun ki, dövlət investisiya planında layihələr üzrə açıqlama yoxdur. Yəni, bu ilin büdcəsində bu sənəd Azərbaycan Respublikasının Milli Məclisinə təqdim olunmadı. Azərbaycan Respublikasının Milli Məclisi ümumiyyətlə dövlət investisiya planında nəzərdə tutulmuş layihələri görmədən dövlət büdcəsinə və dövlət büdcəsi daxilində də investisiya büdcəsinə səs verdi və qəbul elədi. Bu bərbaşdan onu deməyə əsas verir ki, bu layihələrin həyata keçirilməsi şəffaf olmayacaq, hesabatda olmayacaq. Problemlərdən biri də ayrılan vəsaitlərin son məqsədə hesablanmamasıdır. Ayrılan vəsaitin nə qədər xərclənməsindən, hara xərclənməsindən başqa nə qazandıracağı da önozlaşdırılır. Məsələn də 1 milyard manat kənd təsərrüfatına vəsait ayrılacaq. Məsələn, 21-ci ildə həmən bunun altında bir arayış olmalıdır ki, bu 1 milyard vəsaitin xərclənmə istiqamətləri, müxtəlif istiqamətlər göstərilməlidir və qeyd olunmalıdır ki, bu xərclərdən sonra, məsələn, Azərbaycan hökuməti kənd təsərrüfatı məhsullarının ixracatında, məsələn, 10% artım gözləyir və yaxud da istehsalında 15% artım gözləyir. Və yaxud da hansısa bölgələrdə taxılçılığın artımını gözləyir, hansısa bölgədə meyvəçilik artacaq, hansısa bölgədə digər kənd təsərrüfatı məhsullarının artımı, məhsuldarlığının artımını gözləyir. Bizdə bax, belə büdcə əslində belə olmalıdır, belə deyil. Və yaxud da ən böyük xərclər həmişə infrastruktur layihələrinin olur da, Azərbaycanda böyük neft pullarının böyük bir hissəsi yollara, körpülərə, dəmir-dümürə, asfalta getdi, necə deyərlər. Mən demirəm ki, bunlar olmamalıydı. Olmalıydı. Yəni, infrastruktur bərbat gündə idi. Yollar da çəkilməliydi, körpülər də tikilməliydi. İndi bunun korrupsiya hissəsini qoyaq kənara, bu da çox önəmlidir. Yəni, korrupsiyaya yem olur böyük əksəriyyəti. Amma, məsələn, yol çəkilərkən Azərbaycan hökuməti ictimaiyyətə bəyan eləməlidir ki, məsələn, Bakı-Şamaxı yolunu biz çəkirik, genişləndiririk. Təqribən 100 kilometrlik yol genişləndirəcək. Bura məsələn 500 milyon manat pul xərclənəcək və bu Azərbaycan iqtisadiyyatına nə qazandıracaq? Və çox belə gülməli vəziyyət yaranır ki, Azərbaycan məmurları bəzən belə məsələləri izah edərkən çox primitiv misallar çəkirlər. Məsələn, deyirlər ki, Bakıdan Şamaxıya indi əvvəl 1 saat 10 dəqiqəyə gedirdik, indi 55 dəqiqəyə gedə bilərik. Lap yaxşı, amma bu 15 dəqiqə Azərbaycan iqtisadiyyatına nə verir? 2021-ci il üçün yatırılan pulları daha fərqli hansı istiqamətlərə yatırmaq lazımdır ki, onun bəhrəsi görülsün?
qısa zamanda təbii ki Azərbaycan başından hündür tullana bilməyəcək də. Bizim perspektivli sahələr aydındır. Təəssüf ki bu çox şaxəli modelə keçməmişik. Bu aqrar sahədir. Əvvəllər aqrar sahəli və turizm idi. İndi turizm bərbat gündədir. Gələn ildə açılacaq, açılmayacaq bəlli deyil. Amma aqrar sahədə müəyyən uğurlar əldə etmək mümkündür. Burada da iki əsas məsələ var. İndi artıq yatırımı etmək lazımdır aqrar sahədə. Bir toxumçuluğa, bir də yeni texnologiyaların tətbiqinə. Azərbaycan hökuməti aqrar sahiyyədə köhnə sovet kolxoz təfəkkürü ilə baxır. Sanki, məsələn, 200 min hektarda pambıq əkəcəyi, burada 150 min insan çalışacaq, hələsi, əmrim, 200 manat maaş alacaq ayda, bu, böyük bir sosial layihədir. Belə deyil. Artıq əl əməyindən daha az istifadə olunmalıdır. İnsanlar dünyanın müasir texnologiyalarından istifadə edirlər dünyanın əkəcəyi. Drollarla suvarmalar, gübrələnmələr aparılır. Yəni, bax, belə innovativ məsələlərə yatırımlar edilsə, Azərbaycanda kənd təsərrüfatının, aqrar sahənin potensialı hələ böyükdür. Yəni, ərazimizə görə və əhalinin işləmə qabiliyyətinə görə müəyyən düzgün treyninglər aparılsa, toxumçuluq, seleksiya işləri doğru qurulsa, texnoloji nailiyyətlərdən istifadə etməklə müəyyən addımlar atılsa, aqrar sənaye kompleksinin böyük perspektivi var və artıq emala keçməliyik. Yəni, tək əkdik, biçdik, satdıq Rusiyaya, pomidoru dərdik, Rusiyaya satdıq yox, artıq o pomidordan son məhsul, məsələn, ketchup istehsalına keçmək lazımdır. Yəni, bax, belə son məhsulun istehsalına köklənsək, mənə elə gəlir ki, müəyyən qısa zamanda uğur qazana bilər. Gələn ildə Azərbaycan büdcədən 2,2 milyard manat ayırıb xarici borc qaytaracaq və 2021-ci il büdcə kəsirinin bir hissəsini maliyyələşdirmək üçün Azərbaycan 2 milyard manatlıq dövlət istiqrazı yerləşdirməyi planlaşdırır ki, bu da elə əlavə borclanmaq deməkdir deyə iqtisadçılar bildirir. Hələlik.